Önce Dövlət Sərhəd Xidmətinin əməkdaşları media nümayəndələri xidmət ərazisində şəhidlərin əbədi xatirəsinə ucaldılmış abidəni ziyaret edib, önünə gül dəstələri düzüblər. Tədbir dəyirmi masa arxasında davam edib. Dövlət Sərhəd Xidməti Sahil Mühafizəsinin rəisi General Leytenant Müzəffər Prizadə sahil mühafizəsinin tarixi və fəaliyyəti barədə media nümayəndələrinə ümumi məlumat verib. Qeyd edib ki, sahil mühafizəsi hava şəraitindən asılı olmayaraq fasiləsiz olaraq xidmətini davam etdirir. Daha sonra media nümayəndələri Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsi baş komanda idarə etmə mərkəzində olub. Media nümayəndələrinə Xəzərdə üzən, qayda pozan, GPS və radar sistemlərini bilməyərəkdən və ya qəsdən pozan gəmilərlə əlaqə qurulması yolları izah edilib. Eyni zamanda jurnalistlər Dövlət Sərhəd Xidməti Xidmətinin Sahil Mühafizə Dəniz Müzeyini ziyaret edib, orada olan eksponatlarla tanış olublar. Həmçinin media nümayəndələri təlim-tədris mərkəzində olub, tədris prosesini izləyib. Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsi rəisi Müzəffər Prizadə tədris olunan fənlər, metodika və tədris zamanı istifadə olunan texnika və avadanlıqlar barəsində məlumat verib. Media nümayəndələri Dövlət Sərhəd Xidmətinin çox funksiyalı amfibiya katerləri ilə tanış olub. Daha sonra jurnalistlərin gəmi səfəri baş tutub. Gəmi Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsi tərəfindən fasiləsiz olaraq müdafiə və mühafizə olunan Şahdəniz platformasına yaxınlaşıb. Media nümayəndələrinə platforma mühafizəsi barədə məlumat verilib. Hazırda tapşırılmış sahəyə net platforması istiqamətində hərəkət edirik və hər hansısa bir real təhdidin aşkarlanması və aradan qaldırılması üzrə hərəkət qaydaları nümayiş etdiriləcək. Səfər zamanı Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsi Şöbə rəisinin müavini 3-cü dərəcəli kapitan Əliyar Məmmədzadə jurnalistlərə bildirib ki, hazırda üzərində durduğumuz gəmi Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsinin 2-ci dərəcəli tufan gəmisidir. Gəmi Silahlı Qüvvələri Müzəffər Ali Başkomandanı Cənab Prezident İlham Əliyevin göstərişi əsasində Azərbaycanın tarixində ilk olaraq Dövlət Sərhəd Xidməti Sahil Mühafizəsinin bazasında inşa edilmiş gəmi təmiri və inşası mərkəzində hazırlanmışdır və 15 dekabr 2015-ci il tarixdə suya indirilmişdir. Gəmi yüksək manevr qabiliyyəti və dözümlüyü hesabına Xəzər dənizinin Azərbaycan Respublikasına mənsub olan bölməsində istənilən tapşırıqların yerinə yetirilməsi imkanlarına malikdir. Gəmi ən müasir axtarış sistemləri, rabitə radiotexnika avadanlıqları, eləcə də raket artilleriya qurğuları ilə təchiz edilmişdir. Bizim sərhəd təhlükəsizliyimizin təminatı kifayət qədər üstün səviyyədədir. Hazırda sərhəd boyu ərazilərimizdə 817 kilometrlik bir sərhəd xəttində baş verəcək istənilən insidentin, hadisənin və ya təxribatın qarşısının alınması üçün sahil mühafizəsi çox geniş imkanlara malikdir. Rahim Əkrimoğlu, Zahir Həsənov, NTV Xəbər Bakı.